Öyle var. Böyle unutmanlık falan öyle. İkisi de tespişendi. Bu da roşta o değil. Mərcini yumuşam. Qoymuşam qaz üstə pişə. Əvvəl nimpəz oldu. Bir ondan sonra soğanı da tap verəcəyəm. Unu tökəcəm. Unu tap verəndən sonra su tökəcəm. Suyu coşandan sonra ədəsdir, ləpədir. Tökəcəm bir coş qaynayandan sonra böyle ərgi alçağını tökəcəyəm. Ərgi alçağını tökəndən sonra, qaynayəndən sonra siv zəminini tökəcəyəm. Düyünü tökəcəyəm. Hələ məcruğdan tökürəm. Hələ tuz. Evet. Unu tökdük, unu təhv edəndən sonra suyunu tökəcək. Hələ un tök. Ədviyat, 2 qaşıq. Hələ suyunu tökürəm. Suyunu tökürəm. Mərcini izafə edəndən sonra ləpəni tökəcəyəm bana. Ləpəni töktüm onun içine. Ləpi ilə mərci tökdüm, burada qaynayalı pişə, ələm yox, yer almanı tökəcəyəm. Stot izafə edirəm onun içine. Götür birinizi izafə edirəm. Ondan sonra bir 5-6
5-10 dəqiqə qaynayır, ondan sonra yeməlidir. Hazır olur, yeyək. Bir dənə su içəcəyik.